مرکز هنرهای نمایشی وزارت فرهنگ و ارشاد اسلامی برگزار می کند. نفس فروسان نالوده سن چلده نگیرسن سن چه بیزت های بچار به صحاب دهیسن صحابم بار اشم بار اشگده لن یونده یه مارو بختنده برنه نالود سنه نیه پزگونسن آم نه صحابی نه اشی هی نه یه ماری الله جسته نامسن کاش من دسیده دار بچار به صحاب آلیدیم Ey yaxdı səni gördüm, səndən vazif bir işim var. Sənin fikirləri, hinələri hər yerdə aklındır, türkçilərdəs. Mənə kömək iləsən, hə? Əlbət ki, bəli, de görək nə olubdu? Valla, məni tazalıqdan ehtadinə satıblar. O da çox zalimdir, özü də çox qurtadır. Mənə də heç də əmri gəlmir. Babadan mən qoz almışam, qışlarım cüzdən
düşün. Mənə çox yük çatırdı. Özü o botanıyı ilə bəstəyim. Hələ uşaqların, arvadın da mənə mindirik. Mənə peşlər verərdi. Mənim də bir gücüm çatma da qalqasım vırdım ki. Yıxıldılar, gördüm yaman islənibim. Gəlirlər mənim üstümə. Mən də qızım yüküb belində qorxudan qaçmışam. Bəlanma bilirəm da, o məni bırakmayacaq. Bilirəm. Qızımlara görə də olmuş olsa, mən axtarıb tapacaq. Mənə bir çarə dinlər, neynəməliyəm tümçü gəldi. Elə bu, bunun ki fikri yoxdur. Sən yüküvü ver mənə, mən onu yetirirəm sənin sahibuma. Da səndən əl çəkib səni axtarmaz. Səni də soruşsam, deyərəm düşüb çayda boğulub ölübsən. Necədir? Sağ ol, tülkü qədər. Mənim heç fikrimə çatmamışdı. Yəni, dişlərəm bu işi mənə görəsən. Niyə ki, yox. Yoldaşlıq bu günlərdən ötürdü də. Səni yaşayasın. Bəs gəl tez bu yücü mənim kürəyindən kötü ki, indi gəlib məni tapallar. Yaxcı gəldin, gəldin. Hətmən, yaxcı gəldin, gəldin. Xop, bu sənin yücündən. Eyvay, gör nə yüngürləşdim. Səni yaşamay tülkü. Mən də burada qalan varma, gələk tez burdan yox olam. Sən də hər kim məni soruşsa, denə düşüb çaya boğulur. Denə əsən su aparıb biləsin. Yaxsı, mən getdim, xudafiz. Nigaran olma. Mənə deyənlə tülkü, həllərəm, Allah rast gətirsin. Allah amanında. Get bala. Elə mən bunları getirdim tacirə bax. Vat! Xoq, qoy görüm çiçəkdə nə mənə vardı. Bəh, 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 gör nə də gözəldilə. Bəh, bəh, gör nə parıldırma. Kəlim, göyüm, boyda çınmay. Kəlim, göyüm, boyda çınmay. Salam tülkü qaydaş, bunlar mənə nədir? Sadə, biraz xırtıpır darmışam. Xırtıpır? Bəli, bunlar bahalı, bizə də oxşurlar, ha, şeytun bəla. Axı, bilirsən, qurd qadaş, rucuç bilirsən, indi şikar eləmək bazarı bətər çasaddır. Mən işimi dəyişib, aldıra baxıram, tabir tikətürə qazanıb, qarnımı doyuram. Çox da gözəl, bunları haydan ələ gətirmişsən. Bizə də ölkə, biz də şikayətən əl çəkək, aldıra baxıq. Gözüm istən, qurd qardaş, bu ki bir zad dəyir. Deyərəm, neyniyəsən? Demə görək, neyniyə? Gedib quyruğu saracaqsan üstdəki bulağın, yəni çeşmənin suyuna, gecədən səhərə quyruğun suda qalacaq. Səhər ta hava işıqlanmamışdan qabaq, quyruğu nə gücün var, sudan çəkib qaçacaqsan. Ta qızıllar hamısı yapışsın quyruğu var. Bildin? Yəni olar. Niyə ki, yox. Hətmən olar. Tez get, ayrı kəs getməmişsən də bax, qızılları sən ələ gətir. Bəs onda mən də gedib qızılları ələ gətirəyim. Mən də gedim, haa. Get. Gövdə dözünə kokatır. Allah razı gətirsin səni. Bətər başı nəttim. Durun, bunu da götürün, qaçırın. Əli fərar. Thank you.
Ey vay kuyruğum. Ey vay kuyruğum. Ey vay. Yatağım hop kafas türkü, mana aldadıysan, haydasın. Mana diyecek kuyuğu sal suya, sahaya can kalsın, kızı yapşacak kuyuğa. Ben Kizbeyle bak inanıyor, gidip kuyuğumu saldım kulağın içine, sahaya çalıp kulağın suyu dondu, ne kadar istedim kuyuğumu çaydan çıkmadı. Ahire möhkem çaldım, kuyuğum koptu. Eyvah kuyruğum, elime düşsem bu da yiyeceğim seni, bu da yiyeceğim, bu da yiyeceğim. Aha, gördüm, dur orada, sen diyeyim de kut kardeş. Sana diyeceğim, sana diyeceğim de. Tüş aşağı, tüş aşağı, tüş dört bu eleman çıkanmıyam ya. Beni anlatırsan... Kur kardeş, ne anlatmalı? Ben neyim sen kuyruğun bir bak sudan çıkartırsan? Bulağın suyu donup sen kuyruğun kırılıp kalıp orada. Ayrıca senden tez kızınları çıkartmıştı. Sana dedim de tez geçtiğinden. Yani ben kuyruğunu tez çıkartsaydım kızınlar canaydı bana. Bari ki cevherdi. Bari kızınlar senin olsaydı da derdime değmezdi. Ahı kızın sikke pazarı beter çatattı. Ben de yalan zara koymuşam. İndi ayrı işe bakıram. Desen sana da ölçete. Bas indi ne işe bakıysan? Mene de ölçetsen senden işim olmayacak. Ben indi kessaplık edirem. Hem kessaplık edirem, hem özüm giyirem. Mene de demez olun. Denemem ben işliyim, onda senden işim olmaz ha. Denemem ben denemem. Yaktı. Bunun için bir işi yoktu. Cezamı yatandan sonra geleceksen yukarı çetten eşekafarın hayatında bir toy horoz yuvası var. Oradan toy horozlardan getirip kasaplığa bakacaksan fakat teyze ki hava karanlıklaşmamıştan da bak yetişen sen oraya. Yani indi cebim. Bari. İndi yola düşüyorum. Aman yola düş. Tez yola düş. Önce de toyok ne toyok. Horoz ne horoz. Her biri ele bir koyun. Vay. Dema da ağzım sulanır. Basmam baktı aldan değil ya. Maşa kafayın hayat oldu da. Aferin. Geçedim o ya. Allah manında Jack. Elabı bu sene başım kattım. Tez doğum yok oğlum. Tez olur, tez olur. Tez olur, tez olur. Thank you.
Ich habe mich nicht mehr. Ich habe mich nicht mehr.
Salam Tülçü, işin nedir? Kulağın sende, sözümü de.
Baba sultan aslan, istedim əcələ izni versəz, gəlib sizin qulluğunuzda işləyib, sizə nökərlik edəyəm. Çox gözəl. Sənin burada nökərliyi var, sözüm yox. Bələ, kim mənim qəsrimdə işləsə bir şərtim var. O da budur ki, gərək oxumaq başaram. Odur ki, bilirsən, mənim günüm sazla avazla keçər. Bu uzun qulaqçı görürsən burada işləyir, oxumaq başarır ki, mən qəbul eləmişəm burada işləsi. İnanmısam. Bax, gör, bax. Ay, uzun qulaq. Gəl bir qoğaz buna oxu, kef eləsin, görsün ki, nəzir gözəl oxu. Bəli, bəli, mənim şəhlami gözlərim üstə. Məşəllər. Gördün Türkçin, gör sən nə gözəl oxuyur. İndi sən də oxucuğun başarasan belə oxuyasan ya yox. Gözüm üstə. Əlbəttə ki, başararam. Vəli, mən təzə səhvçilərdən oxuyaram. Biraz dözüm, oxuyum. Olmaz mənim kimi, yaxşı fikirli deyən. Mənə böyük saadətdir ki, Sultan Əslanın qulluğunda olam. Ben kaç kimden canım? Ha,
Gitara da xodet da bəl. Ne bəl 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 Aslan Sultanı ki bu halda ötürün məlum dəha hayat edin.
cedirler. Kerem'de aslan sizin yeriniz olsaydı, dastur verirdim bu yerde boyunlu cederdi. Vay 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 vay. Sana diye yaptım şimdi. Sana diye yaptım. Biz yadamın peyine şallah abi. Sultanası güzeller, güzeller. Nicayran olma, nicayran olma, güzeller. Aha! Aha, geldi, geldi, Mustafa geldi. Selam ey çölümüzün, ey meşemizin, sultani, şeri, aslani. Zahmar, ne selam vay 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 olsun, ne soli. Bali, sultan aslan düz buyur. Ve sen hayda çeka basmadan, hayda hokka bazlığa çekmişsen. Macer köy müsen sultan aslan çeksizliği. Senden Sultan Aslan'a günahlayan olmaz. Yine ben Sultan emrelese bu yap boynum gider Türkçe. Hüseyin! Eyvay başım! Adedin sen! Eyvah! Efendim yıkıldı. Namet ahırda işin ciddi. Bana da diyen de Türkçe. Senin için sana veririm. Ben çekmişim hacının yanına. Ta Sultan Aslan'ın davasını soracağım. Sen niye bir iş görmüyorsun? Aykur! Ne? Hacının yanına? Doğrudan? Bari kurban, çoklu cezir ve hacın tapıp sizin davası soruşmuşlar. Aya düz değilsen, de göre Sultan Aslan'ın baş ağrısının davası ne mənadır? Böyle olmaz. Sultan Aslan dəstur versinler, kurd kardeşimiz işe çıksınlar, tamam deyin. Mən? Sen? Geçmiş yılına değil. Gözümüzü dəsturdan aslan var olsun, hoppa hoppes. Yaxşı. De görüm hakim, benim bu boş ağzıma nemene dermanı deyildi. Vay başım. Hakim söyledi ki, gerek bir kurt tapıp onun beynini verak sultan yesin. Ta belki baş ağrısı düzelsin. Yani sizin derdinizin elacı. Fakat kurdun beyni değil, sultan asla. Kurdun beyni? Hakim özü dedi. Ben sultanın elacı fakat kurt kardeşimizin beynidir. Aslan kurdun beynini yesen baş ağrın düzlenir. Aykur, Ardasan, geçelim buraya. Geldim, selam aleyküm. Selam Sultan Aslan mı? Selam kur. Sultan Aslan, ne baş ağrı düzeldi ha? Doğrudan ki. Doğrudan kim bana kalan feriz seni işte. Sabi yaşayarsan Sultan Aslan, ben o Türkçümüze de ötürücüsün baba. Sonu. Senin beynini yiyeceğim. Karşı yap, sonu. Beynini yiyeceğim. Benim beynimi. Beni. Boyda kal. Dayan buyurun. Bata aşkı çıkın. Bana ne yerler türücek. Eyvay, yoruldum Allah, görürsün sen bil Allah. Mənim işimə gücümə bir bax. Bu kurdunan türkünü çəkdim, gəldim qəsrə, kibirlərə kömək olsunla. Əla həzrətə də şək gəl tutdum ki, sən Allah qoy bunlar gəlsinlər burdan mükəlçılır eləsinlər. Amma nə mənə, o orada uzanır, burada hava yiyir. Heç biri də heç işlə mənə kömək eləmir də. Hər canıma bir mənə yolu gedib, bir mənə mühkəm götürüb gəlmişəm. Sen selam, Sultan Aslan baronsun, baş ağrız necədir? Senden ne dediğimdi? Heysatta, kalmışam bu türkçiyle kurdun elinde. Ha başına dönüp özünü haradaydın? Ben gitmiştim hakim yanına da. Hakim yanına? Bəli. Ben türkçü dedim, ben gitmişim hakim yanına. Eyvah, baba, ben ona dedim gəlir hakim yanına, dedim ben burada kurd gəlmirəm. Yalan değilmiş. Mənə yalan değilmiş.
şübhəyə dayanamayıb da. Bəs mənim başıma böyük qoyublar. Başınıza böyük qoyublar. Sizin tacınız var da böyük olmaz ki başınıza. Dava nəmə nə deyiblər? Dava nəmə nə böyüklər üçün? Bu dava, həkim dedi ki, bu davadan bir səhər, bir nahar, bir akşam dəmliyib çəcansız. Bu isim də bir səhər, bir akşam dəmliyib çəcansız. Bu cür da bir də ki, sizin davanız hərət elə çalır, oxuyub oynamaqdır. Saxla görüm, bəs bu tülki mənə dedi qurdun gət beyniyəm, yalan deymiş. Yox, baba, o elə orada mehlənirdi, bud gəmir. Bunların ikisinin də başını vuracam, öldürəcam. Yox, Sultan Aslan. Yox, yoxdur. Qacim. Yox, yoxdur. Qacim. Ged onlardan xilafsız, cil öləcəklər. Yox, Sultan Aslan, mənə xatir onların günahını bəşlə qalır. Yox, bəşləmirəm, qacim, onları öldürəcəm. Sultan Aslan, lütfən mənə xatir. Xaşimdən, təmənna edirəm, hər nə desən elərəm, hər nə desən oxuyarəm, oynaram. Əslində, mənə onları gəlir edəm sağ işləyəm. Oxşama qəlbin boyuna